Qan İsmail. Dişlər istəmirəm də, yəni bu qədər qalxışını görsənsin. Qan İsmail verməliyəm. Mən sizə buradan botoksla onu doldurup saxlayıb, sonra da dodaq dolgusu. Yəni ağızda gülüşdə falan dəyişiklik olmayacaq. Azacaq. Tam belə aça bilməyəcəksiniz. Və yəni tam açmaq istəmirəm, olsa çox açmağın mənası yoxdur. Sadəcə əyrilik falan verir. Yox, belə bir şey yox. Neçə yaşınız var? 33. Nə eləmişsiniz bugünə kimi? Heç. Heç nə eləmişsiniz. Yəni ersəni, qaldırın, gülün. İlk növbədə botoksdur. Yəni sizi də dəyişə biləcək botoksdur. Qaş arası, alın, göz ətrafında botoksa ehtiyacınız var. Sonra göz altı işıq dolgusudur. Gözünüzün altı çökəkdədir və sizi yorğun göstərir. Bu hissələrimi neyə bilərəm? Bu hissələr hissələr şişkin görürsən. Əslində bu məndə olan bir şey, yəni heç nə eləməmişəm. Sadəcə bu hissələr şişkin orada görürsən. pildir sizdə. Ona da mən sizə facelifting eləyə bilərəm. 2-3 prosedur eləyə bilərəm. Onu mən arıqladım, üzünüzdə kiçildə bilərəm. Çox geç. O prosedurdan sonra isə sizə ağız ətrafında lazım olacaq. Bir də çənənizin bu hissəsi. Bu çənəni obş istəyirəm. Dodağı. Amma mən məsləhət görərdim çənəni faceliftingdən sonra eləyək. Mütləq. İstəsəniz faceliftingi bugün 2 doza da eləyə bilərəm. 2 doza eləyim sizə. Gələn dəfə gələndə baxaq. Çünki bir ay tamamında çox gözəl bir nəticə alacaq. İstəsəniz onda yenə bir doza eləyərəm. İstəməsəniz artıq dolğuyla üzünüz Bulutla keçəcək yəni. azalacaq, balacalaşacaq üzünüz. Bugün dodağı da istəyirsiniz. Hə, istəyirəm. Bəs göz altı işıq dolgusunu. Botoks eləyəcəksiniz bugün yoxsa? Eləyəcəm. Bunların cəmisini mənə Gəl mən sizə nə lazımdır, hamısının qiymətini yazacağım. Tamam. Sonra isə bax, sizə lazımdır full botoks.